başqa bir təhlükə də var. Bəli. Xaricdən gələn zənglər. Birdən baxırsınız ki, adətən bir prefiksi ilə, yəni xarici kodla zəng gəlir telefonunuza. Götürürsünüz hansısa bir xarici, oradan hello falan belə bir formada müraciət edir və sizdən nəsə öyrənir. Amma bunları açmaq, belə zənglərə cavab vermək təhlükəlidir də deyirlər. Yaxşı, deyək ki, sənə zəng gəlir, onun kim olduğunu bilmirsənsə, nə edə bilərsən, çarə nədir? Yəqin ki, bəziləriniz səhər telefonunuzu açanda sizə yad olan, xarici ölkələrə aid nömrələrdən zəng gəldiyinin şahidi olmuşsunuz. Diqqətinizi cəlb edən nömrələrə təkrar zəng edərək maraqlandıqda isə artıq tələyə düşmüş olursunuz. Belə ki, ya balansınızdan pul silinir, ya da operator nömrənin təyin olunmadığını bildirir. Ay ərzində elə olur ki, 5-6 dəfə vızdır gəlir, ya zəng olur, məcbur olub, yəni ki, abratını zəng eləməli oluram. Zəng eləm, yəni balansımdan nə qədər yüksək məbləğdə pullar çıxılır. Gecə bir də gördüm, xarici zənglər gəldi, xarici ölkələrin zənglərin. Adam narahat olurdu, istərsəmiz zəng gəlir, durub baxırsan zəngə, amma baxırsan ki, yəni başqa ölkənin zəngidir, 0-15-lə, fərqli nömrələrlə. Belə təkrar yığanda da zəng çatmırdı həmin nömrəyə. Neçə dəfələrini zəng eləsin, zəng çatmır. Deyirlər ki, müəyyən bir vaxtda apar bir ofis əsadı göstər, bunlar bağlanacaq. Ofisləri də göstərmişəm, deyirlər, belə bir şey biz eləyə bilmirik, nə bilim, bu gəlir, belə hələ atırlar özlərin bir-birinin üstünə. Mobil telefona xarici ölkə nömrələri ilə zənglərin daxil olması adətən aktiv internet istifadəçilərində müşahidə olunur. Çünki belə şəxslər müxtəlif saytlarda qeydiyyatdan keçir. Bəzi şirkətlər saytlarda qeydiyyatdan keçənlərə öz məhsullarını satmaq məqsədi ilə zənglər edir. Mən başıma gələn hadisəni danışım. Qeydiyyatdan keçmişəm saytdan. Təsəvvür edin ki, bir həftə içində bəlkə də 100 min, bəlkə də çox olar, mənə zəng gəldi. Özdə bir saniyə içində başqa-başqa ölkələrdən, Amerika, Avstraliya, nə bilim, Kanada, ölkələrindən zəng gəlir. Adam da istər-istəməz baxanda telefona maraqlı gəlir ki, məsələn, Amerikadan zəng gəlir, açmaq istəyir. Açırsan, görürsən, eyni adamdır, cəlb eləmək istəyir həmin sayta. Bundan başqa, müxtəlif ölkələrdə işbazlıqla məşğul olan şəbəkələr də mövcuddur. Onlar xüsusi qruplar halında fəaliyyət göstərərək müxtəlif ölkələrin vətəndaşlarına qısa zənglər edir. Sonra onlar öz fırıldaqçı planlarını həyata keçirmiş olurlar. Server üzərindən qurulmuş şəbəkədir. İstədiyi, belə deyək, hakerlər var ki, həmin şəbəkəyə qoşula bilir. Həmin, məsələn, boş olan nömrə, qeydiyyatda olmayan nömrə ilə öz adlarına keçirib deyəndə ki, yəni özləri istifadə edə bilirlər həmin nömrədən və istədiyi adama zəng eləyə bilirlər. Ölkə daxilində, ölkə xaricində. Yəni, bu işin olar profesionallıdır, belə deyək. Məsələ ilə bağlı mobil operatorlarla əlaqə saxladıq. Qarşı tərəf belə zənglərin gəlməsi ilə bağlı müraciətlərin olduğunu bildirdi. Narahat edici zənglər gələrkən vətəndaş nömrəni qeyd etməli və mobil operatorlara zəng edərək prosesin araşdırılmasını tələb etməlidir.